Rus ədəbiyyatının ən məşhur əsərlərindən biri İlya İlflə Yevgeni Petrovun 12 stul romanıdır. Amma onun dili bir qədər çətin olduğundan hər adam əsəri oxuya bilmir. Ona görə də İctimai Radio sizin üçün 12 stul romanını bir dəqiqəyə danışacaq. Əsər 3 hissədən ibarətdir. Birinci hissədə İppolit Matveyeviç Varabyaninov ölən qaynanasının stulda gizlədilən brilliantları haqqında xəbər alır. Həmin zaman o, Astap Bender adlı şəxsli tanış olur və birgə axtarışı üçün razılığa gəlirlər. Eyni vaxtda bu məlumatı alan digər rəqib Fyodor Ata da bu işin izinə düşür. Romanın ikinci hissəsində xəzinə Moskvada axtarılır. Üçüncü hissədə isə Astap Bender və Varabyaninov Kolumba teatrı ilə Volga boyu yola düşürlər və yarıda onlar gəmidən endirilirlər. Bu zaman Fyodor Ata başqa bir marşrutla hərəkət edirdi. Rəqiblərin qarşılaşacaqları yer isə Daryal dərəsi olacaq. Payızda Bender və Varabyaninov Oktyabr vağzalında itən sonuncu stulu axtarmaq məqsədi ilə Moskvaya qayıdırlar. Çətin axtarışlardan sonra aydın olur ki, arzu olunan əşya dəmir yolçuların klubundadır. İppolit Matveyeviç gecə Benderi yatdığı yerdə öldürərək xəzinənin arxasınca tək gedir və öyrənir ki, qaynanasının var dövləti bir neçə ay əvvəl gözətçi tərəfindən aşkar edilib. Artıq Madam Petuchovun xəzinəsi istirahət və teatr mərkəzinə, yeməkxanaya, gimnastika zalına, şahmat və bilyard otaqlarına çevrilib. 20-ci əsrin əvvəllərində insanların davranışı haqqında cəlbedici dialoglarla və maraqlı personajlarla dolu bir kitabı oxumaq istəyirsinizsə, 12 stul romanı məhz həmin axtardığınız kitabdır.